Baş qarmon ustası Aslan İlyasov yatağa düşüb. Qarmon ifaçısı siroz xəstəliyindən əziyyət çəkir. Dedim ki, ya yiyem şirem çökerlem ne? Karnım oldu bu boyda. Dedim çökerlem de hamı da diyor ki maşallah ha böyle. Fakat sasın gelip bana. Bilmemişim. Malicesini elətdirər deyil. Türkiye'de malicesini elətdirir. Sənətkar yoldaşımızdır da. Qurban olma Allah'a. Hiç kim bilmir başına ne gelecek. Yaşamak istedim ki. Allah olacak Aslan. Darıxma, darıxma. Allah böyüdür. Xəstəliyinin əlacı tapılmayan Aslan İlyasovun vəziyyəti getdikcə ağırlaşır. Axşam ölmüşdü də danışın da mən biraz danışamıram. Axşam vəziyyəti yaxşı dərdi, bir canım tapışmışdı. Birdən bir havu dəyişdi. Millət çox adam geldi. Səsib, mən ola Türkiyə girmək üçün pul lazım baxı, köməkli lazım da. Göz yaşlarını saxlaya bilməyən Aslan İlyasov hamıdan kömək istədi. Bir yerdə araba mı? Yaxşı, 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 yaxşı. Eləm, eləm, da. Fikir ver, şey ver, sən verirsən. Öleceğim, öleceğim de. Ağlama, ağlama, ağlama buna da. Sohbette dönüyor. Bizim sohbette dönüyor. 170 maaşına ben ne diyebilirim? Ha? Hiç ne diyebilirim? Ne diyebilirim?
Qarmon ustadına biz də öz növbəmizdə Allahdan şəfa diləyib, yastığının yüngül olmasını arzu edirik.